Həmkarlarımla dava etməyi sevmirəm. Dost dediyim insan haqqında pis danışa bilmərəm. Çünki özüm də bu sahədəyəm. Hər kəsin öz düşüncəsi, qabiliyyəti var. Bu sözləri müğənnə Aynur Dadaşova qonaq olduğu Səhərin Səsi verilişində keçmiş duet ortağı Niyam Səlami haqqında deyib. Aynur bildirib ki, Niyam onun haqqında xoşa gəlməz sözlər danışsa da, o eyni addımı həmkarına qarşı atmağı düşünmür. Sitat: Niyam dostum canımdır. Onun qabiliyyəti qanacağı ora qədərdir. Ona nələrsə deyib tövsiyə etməyəcəm. Niyamın az yaşı yoxdur. O öz səviyyəsində, mən də öz səviyyəmdə danışıram. Mənim xanımlığım, şəxsiyyətim var. Özüm özümə dəyər verdiyim üçün heç zaman dost haqqında artıq söz demərəm. Niyam əgər məndən uzaq durursa, məcbur onu danışdıra bilmərəm. Danışmırsa mənimlə danışmasın, özü bilər. Deyim ki, Niyamla aramızda müsibət sözümüz olub və bir-birimizə hansısa artıq sözlər demişik, xeyr. Niyam haqqında hansısa aqressiv və xoşa gəlməz sözlər deyə bilər. Hərənin öz tərbiyəsi var. Əgər bir insana dost deyib çörək kəsirsənsə, necə onun haqqında pis söz deyə bilərsən? Bəs zamanında mənə dost deyirdin. Mənə gündəm və qalmaqal lazım olsaydı, telefonumdakı səs yazmalarını çıxarardım ortalığa. Mənə belə şeylər yox, sənətim, xanımlığım lazımdır. Sitatın sonu.